Hamınızı salamlayıram. Bugün sosis pirog eləyəcəm. Bunun üçün bizə lazımdır əlbəttə ki, sosiskalar və qat-qat xəmir lazımdır. Məndə bugün kiloluqdur. Kilo ilə almışam. Yumurta sarısı üzərinə çəkməyə və duz istiyor zövqə görə. Baxın, mən xəmiri qoydum kalka kağızın üstünə. Demək, yayıb eləmirəm. Elə nətər var eləncinə. Gözəl olsun deyən güzel olsun deyən eyni ölçüdə zolaqlara ayırmaq lazımdır. Beləncinə zolaqlara kəsəcəyik. Axıra kimi. Baxın belə. Elə bir ki hamısını 1 santim, 2 santim eyni ölçüdə. Əyri gedirəm eləmə. Deməli, xəmiri zolaqlara kəsdim. İndi hər bir xəmirdən birini qatdalayıram tən ortaya kimi. Üstündə unladım ki, belə qatdalayanda yapışmasınlar. Buradakı xəmirə yapışmasın. Demək, sosiskalarımızı ortadan böldüm. İndi biraz da belə kəsəcəm. Bitişən yerlər olsun bura. Baxın, indi qoyuram bura. Ara kimi açmışam ora. Və bu bitişdirirəm burada. Artıqları sonra kəsərəm. İndi bunu qatdalayıram. Digərlərini qalxızıram. Baxın, belə. İndi ikinci sıranı qalxızıram. Beləcə nə axıra kimi sosiskalarımızı düzəcəyik. Bu artıq qalan xəmiri belə kəsirik. Və bu bir tərəfdən də. İndi üstünə yumurta yazıyıq. Baxın, bu qıraqlarını bitişdirdim ki, pişəndə şişər aralanar, görünüşü itər. İndi yumurta sarımız ki var idi, onu ancaq xəmirin üstünə çəkəcəyik. Zövqdən asılı olaraq üstünə istiot tökürük. Biz acı xoşlayan nəsliyik. Ona görə acı olmasın istəyirik. Və 180 dərəcədə isidilmiş duxovkada xəmirimiz pişənə kimi, üstü qızarana kimi pişiririk. Qoyuruq duxovkaya pişsin. Piroqumuz pişdi. Bu da artıqlardır. Onu da qoyduq ki, qızarsın. Baxın, burası aralanıbdır tamamilə. Önce iki səsqalar balacalaşır pişəndə. Heç onu nəzərə almamışıq. Amma yaxşı olardı ki, burada uzun səsqalar işlənsin. Hər nə ziyanı yoxdur. Piroqumuz çox gözəl görünür. Çox dadlı görünür. Baxın, beləntini alındılar. Servisə tam hazırdılar. Çox qəşəkdə qızarıblar. Uzaqdan bilmirəm, yanmış oxşuyur, amma əslində elə deyil. Artıq piroqumuz hazırdır. Buyurun, sizlər də hazırlayın. Çox dadlıdır, həqiqətən. Hazırlayın, rəylərinizi yazın. Şəkilləriniz varsa Instagrama yükləyin. Bizimlə qalın, hələlik.